Füzuli rayonunun Araz Zərgər və Araz Dilağardı kəndlərinə ilk dəfə təbii qaz verilib. Bu münasibətlə keçirilən tədbirdə bildirilib ki, 289 abonenti olan kəndin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 24728 metr müxtəlif diametrli borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. 289 mənzilə məişət qaz sayğacı və fərdi tənzimləyici quraşdırılıb. Füzuli rayonunda artıq işğaldan azad olunmuş 22 yaşayış məntəqəsinin 22-də qazla təmin olunub. Hal-hazırda məcburi köçkünlər üçün salınmış qəsəbədə isə 16 qəsəbədən 14-ü təmin olunub. 2 qəsəbədə isə son tamamlanmış aparılır. Sentyabr ayının sonuna qədər də o 2 qəsəbə qazla təmin olunacaqlar.